statistika və araşdırma. 2019-cu ilin yanvar-sentyabr aylarında Azərbaycana səfər edən xarici vətəndaşların sayı ötən ilin eyni dövrü ilə müqayisədə 9,6% artaraq 2,4 milyona çatmışdı. Turistlərin böyük əksəriyyətini ümumilikdə 1,26 milyon nəfər olmaqla Rusiya və Gürcüstandan gələnlər təşkil edir. Bu, ümumi turist axınının 52%-ni təşkil edir. Gürcüstandan səfər edənlərin sayı 94,5 min nəfər və ya 21,7% artmışdı. Mərkəzi və Cənubi Asiya ölkələrindən gələn turistlərin sayında da artım müşahidə olunur. Müvafiq olaraq 45,8% və 38%. Cənubi Asiyada ən böyük bazarları 70,1% artım və 45 min turist ilə Hindistan, həmçinin 11,8% artım və 33 min turist ilə Pakistan təşkil edir. Qazaxıstandan 22,6% artım ilə 35,6 min nəfər gəlmişdi. Türkiyədən səfər edənlərin sayı isə 13 min nəfər və ya 5,9% artaraq 233 min nəfərə çatmışdı. Səudiyyə Ərəbistandan başqa bütün yaxın şərq ölkələrindən gələnlərin sayında cüzi azalma müşahidə olunmuşdu. Səudiyyə Ərəbistandan səfər edənlərin sayı isə 42,4% artaraq 93 min nəfərə çatmışdı. 2018-ci ilin sentyabrında Dövlət Turizm Agentliyinin Statistika Departamenti sərhəd keçid məntəqələri və havalimanlarında ölkədən çıxan turistlər arasında sorğular keçirmişdi. 9 ölkədən olan Rusiya, Gürcüstan, Türkiyə, İran, Ukrayna, Qazaxıstan, İraq, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri 850 turist arasında Azərbaycanı tərk etməmişdən əvvəl səfərləri barədə sorğu aparıldı. 2019-cu ilin avqust-sentyabr aylarında ölkədən çıxan turistlər arasında sorğuya cəlb edilən respondentlərin sayı əlavə 4 ölkədə daxil olmaqla İsrail, Böyük Britaniya, Çin və Almaniya 2000 nəfərə çatdırılmışdı. Ölkəni tərk edən turistlərlə sorğuların keçirilməsi aşağıdakı səbəblərə görə önəmlidir. Turistlərin Azərbaycana səfərlərinin əsas məqsədini bilmək. Turistlərin ən çox üstünlük verdikləri fəaliyyət növləri və məkanları öyrənmək. Onların təəssüratları barədə məlumat toplamaq. Azərbaycana səfərinizin əsas məqsədi nədir? Səkizinci ildə turistlərin 60% səfərlərini fərdi qaydada və sadəcə 8,4% tur paketi sifarişi ilə planlayıb. 2019-cu ildə turistlərin təxminən 20% Azərbaycana səfərlərini tur paketi ilə sifariş edib. Hər şey daxil paketlərini əsasən kimlərin aldığına daha yaxından nəzər salaq. Azərbaycana neçə dəfə səfər etmisiniz? Azərbaycana səfəriniz zamanı Bakıdan kənar hansısa bir yerə getdinizmi? Turistlərin yarıdan çoxu yalnız Bakıda qalmaqla kifayətlənib. Azərbaycanın ziyarət olunan 4 əsas regionu Qəbələ, Quba, Şəki və Qusar olmuşdu. Biz gələn qonaqlardan Azərbaycana səfərlərini qiymətləndirmələrini xahiş etdik. Səyahət zamanı ən yüksək və ən aşağı dəyərləndirilmiş məqamları təqdim edirik. Azərbaycana tətil səfərinə gəlməyi yaxınlarınıza, dostlarınıza nə dərəcədə tövsiyə edərdiniz? Destinasiya sorğuları. 2019-cu ilin avqust və sentyabr aylarında 5 əsas destinasiya üzrə sorğu keçirilmişdi.
Sorğu həm gecələyən, həm də gecələmədən qayıdan yerli və əcnəbi turistlər arasından seçilən 2000 respondenti əhatə etmişdi. Sorğu destinasiyalarda əsas boşluqları analiz etmək, ən çox ziyarət olunan məkanları və ən məşhur fəaliyyət növlərini müəyyənləşdirmək baxımından önəmlidir. Ailə üzvləri və dostlarla səyahət adətən daha şən keçir. Araşdırma göstərir ki, əksər turistlər müxtəlif turizm məkanlarına ailə üzvləri və ya dostları ilə səyahət etməyə üstünlük verirlər. Ailə ilə səyahət edənlər əsasən yerli turistlərdir. Azərbaycanlıların yarıdan çoxu, 64,8%-i ailə üzvləri ilə birgə səyahət edirlər. Yerləşmə növləri məsələsi ilə bağlı ümumi nəticəyə nəzər salsaq, görərik ki, qonaqların əksəriyyəti 5 və 4 ulduzlu otellərdə, dostların və ya qohumların evlərində qalmağa üstünlük verirlər. Nəticələri əcnəbi və yerli turistlərə görə bölsək, görərik ki, əcnəbilərin 35%-i, yerli turistlərin isə yalnız 16%-i 5 ulduzlu otellərdə qalır. Azərbaycanlıların əksəriyyəti, təxminən hər üçündən biri bölgələrə gedərkən qohumların və ya dostların evində qalır. Yerli turistlərin ortalama gündəlik xərcləri 207,2 AZN olduğu halda, əsas bazarlarımızdan gələn əcnəbi turistlər 2 dəfədən çox 422,5 AZN xərcləyiblər. Xərclərin çoxu yerləşmə, alış-veriş və qidalanmanı əhatə edir. Dövlət Turizm Agentliyi tərəfindən turizmlə əlaqəli bütün məlumatlar və hesabatlar rəsmi web səhifəmizdə yayımlanır.